Bilirsiniz necə, o qiymətləndirməni siz elə verdiniz, cəfəngiyat adlandıraraq verdiniz. Ona görə ki, gəlin baxaq görək ki, bu İranın mövqeyidir, yaxud da ki, Ələkbər vilayəti bununla nə demək istəyir və nəyə görə bu cəfəngiyata əl atır? Bildiyimiz kimi, Zəngəzur dəhlizinin açılması, fəaliyyətə başlaması İrana iqtisadi cəhətdən müəyyən problemlər yaradacaq. Amma bu, vilayətin qeyd etdiyi kimi, nə Ermənistanı ikiyə böləcək, nə də ki, İranı Ermənistandan ayıracaq. Bu, hansı əsasdan deyir ki, hansı Ermənistan bölünəcək, İran bölünəcək? Müəyyən etmək mümkün deyil. Əgər Zəngəzur dəhlizi Azərbaycanla Naxçıvanı birləşdirəcəksə və İran sərhədi boyu gedəcəksə, bu, əgər yol olacaqsa, dəhliz olacaqsa, bu, Ermənistan İranla əvvəlki yolu saxlayacaq. Bu, Azərbaycana götürmür axı. Bu, Azərbaycan oranı işğal edib Ermənistanla İranın əlaqəsini tamamilə kəsmək fikri yoxdur. Bunu nə də ki, bu istiqamətdə işlər getmir. Sadəcə yol açılır ki, Naxçıvanla Azərbaycan birləşdirir. Eyni zamanda Türkiyədən gələn mallar, yaxud da ki, yüklər gəlib buradan keçir. Və İranı narahat edən və Ələkbər vilayətini narahat edən ən böyük məsələ İqtisadi problemlərin yaradılmasıdır İran üçün. Təbii ki, yol açılandan sonra İrandan gələn mallar ən qısa yol olaraq Naxçıvandan, Türkiyədən gələk birbaşa Türkiyə və Naxçıvandan gələk Azərbaycandan keçib Rusiya, Çinə və digər yerlərə gedəcək. Və İranı problemə yaradan, problem yaşadan budur. Razı olmamasının əsas səbəb odur ki, iqtisadi cəhətdən əlaqəsi zəifləyəcək. Yəni, bildiyimiz kimi bugün Avropadan, yaxın şərqdən gələn bütün mallar, Rusiyaya gedən mallar, yaxud da ki, orta, yaxın mərkəzi Asiya Respublikalarına gedən mallar bütünlükə İrandan gəlib keçirdi. Amma Zəngəzur dəhlizinin açılması ilə onu İran bu funksiyanı itirəcək və İranı bugün narahat edən ən böyük məsələ budur. Digər tərəfdən də və Ermənistanı bölmək haqqında onun söylədiyi cəfəngiyatdan da məqsəd məhz erməniləri qızışdırmaq, yaxud da ki, erməniləri Zəngəzur dəhlizinə qarşı daha ciddi şəkildə çıxmasını təşkil etməkdir. Ona görə bu məsələlərlə Ermənistan qorxudur, Ermənistanı gələcəkdə təhlükə düşəcəyini iddia edir. Amma bildiyimiz kimi, İranın əsas qorxusu o deyil. İranın əsas qorxusu, qeyd etdiyim kimi, Türk dövlətlərinin birləşməsidir. Bildiyimiz kimi, bu dəhliz Türkiyənin digər Türk dövlətləri, Azərbaycanla və digər Türk dövlətləri ilə daha sıx birləşməsinə səbəb olacaq. Bu, eyni zamanda həm Azərbaycan, həm də digər Türk dövlətlərinin inkişafı ilə nəticələnəcək. Və İranın narahat edən bu məsələdir. Digər tərəfdən, Babək qonağımız, Türkiyədən qoşulan qonağımız çox doğru olaraq qeyd etdi ki, artıq İranda da başa düşürlər ki, Zəngəzur dəhlizinin açılmasının qarşısını almaq mümkün deyil və buna nail ola bilməyəcək. Ona görə, əgər Əli Əkbər vilayəti kimi konservativ düşüncəli, yaxud da ki, ali dini rəhbərə yaxın olan insanlar hesab edirlər ki, bunun açılması lazım deyil, yaxud da ki, ciddi ziyan olacaq, açılmasına imkan vermək lazım deyil. Amma digər tərəfdən Xarici İşlər Nazirliyi də artıq qəbul etməyə başlayır ki, bu yol açılmalıdır. Ona görə ki, bildiyimiz kimi bu yaxınlarda Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanla görüş oldu İranda, Tehranda və bu görüş zamanı məhz Abdullahiyan qeyd etdi ki, mən Azərbaycan Respublikasının prezidenti ilə görüşüm zamanı o bildirdi ki, bizim İranla Ermənistanın əlaqəsini kəsmək məqsədimiz yoxdur və Zəngəzur dəhlizi də bu məqsədi qarşısına qoymur. Və bu nə deməkdir? Bu deməkdir ki, artıq İran tərəfindən qeyd etməyə başlayıblar. Və bu sözlər özü İranla Azərbaycanın yaxınlaşması istiqamətində artıq müəyyən işarələrin gəlməsidir. Yəni, İranın Azərbaycan tərəfinin irəli sürdüyü iddiaları qəbul etməsi anlamına gəlməsi deməkdir.